Salam Məntiq və İnformatika kanalının izləyiciləri. Bu gün sizlərə tarazının 3-cü bölməsi olan ə, mövzunu izah eləyəcəm. Ə, bu hissə tarazların ümumi tarazlar asan bir mövzudur. Bu hissə isə, yəni bu ə, bölməsi isə daha asandır. Çünki biz burada hesablamadan istifadə edib ə, cavabı rahat tapa bilərik. İndi bu tipli e, testlərin bir neçə variantı var, onları sizə göstərəcəm burdan. Burada bizə nə verilib? Bizə verib e, tərəzi verilib və tərəzinin 2 dənə e, qolunun uzunluqlarının fərqli olduğunu görük. Bir qolunun uzunluğu 12 metr, digər qolunun uzunluğu isə 8 metrdir. Bu tərəzinin tarazlıqda olması üçün bunun ə, bu tərəzinin qollarına qoyulan kiloqramlar fərqli olmalıdır. Yəni ə, biz bilirik ki, tərəzinin hər iki qolun ə, eyni olduqda, uzunluqları eyni olduqda ə, ora qoyulan kiloqramlar da eyni olmalıdır. Amma burada uzunluqlar fərqli olduğuna görə kiloqramlar da fərqli olmalıdır. Bunu necə tapırıq? Bunu biz ə, tərəzinin bir bir qoluna qoyulan yəni tərəzinin bu qoluna qoyulan kiloqramı 4-ü vururuq həmin qolunun uzunluğuna. Burada biz də bu bərabərliyi göstərir. Bir birlik tərəzinizin bir qolu digər qoluna bərabər olmalıdır tarazlıqdadırsa əgər. Bir qolu digər qoluna bərabər olmalıdır. Deməli, burada da biz nə edirik? 8-i vuracağıq. Buradakı sualı, buradakı sualı biz x ilə işarə eləsək, yəni x kqaldı. Qoyarıq x-a. Burdan belə bir tənlik alınır və biz tənliyi həll edəyarıq. 4-ü 12-ə vurduqda eləyəcək 48 = 8 * x. Burdan da biz x-ı tapanda x = 6. Deməli, tərəzinin digər qoluna 6 kqlıq yük qoyulmalıdır ki, tərəzi tarazda olsun. Məsələn, buna aid başqa bir misalımıza baxaq. Amma biz burada görürük ki, tərəzinin hər iki qolunda kütlələri görürük, ancaq ə, qolların uzunluqlarını görmürük. Amma əksində bu, bu, burada qolların uzunluğu verilir. Bu xətlər elə onun qolların uzunluqlarını bizə göstərir. Baxın, ə, buranı biz 0 götürərək koordinat başlanğıcı kimi 0 götürərək burdan başlayaraq 1 2 3 4 qeyd edirik. Eyni ilə də bu biri e, qolu da 1 2 3 4 5 6 7 qeyd edirik. Daha sonra dedik ki, uzunluğu kütləyə vururuq. Yəni 3 vurulsun 5 bərabərdir. Digər tərəfdə də 5-ci qoldan asılmış kütlədir. 5 vurulsun sualı da biz x ilə əvəz eləsək Burda x isimiz bərabər olar 3. 3 kq-lıq kütlə burdan asılmalıdır ki, tərəzinin qolları bir-birinə bərabər olsun. Bu tərəzələrin başqa bir ə, üsuluna, yəni variantına baxaq. Ə, burada da yenə biz burana koordinat başlanğıcımız kimi 0 götürsək, bura 1 2 3 4 5 və 6 1 2 3 4 5 İndi baxaraq ki bu tərəzinin hansı yəni hissəsindən kütlələr asılıbdır. Deməli, uzunluğu 5 olduğu halda olan olan hissədən 8 kq kütlə asılıbdır. O zaman biz də bu uzunluğu kütləyə vururuq. 5 vurulsun 8. Daha sonra Həmin hissədə, həmin qolda söhbət gedirsə, burada ə, daha toplamadan istifadə edəcəyiz. Yəni o qolda 2 dənə kütlə varsa, biz toplamadan istifadə edəcəyiz. Çünki bu 5-ci yerdən asılıb, bu isə 2-ci yerdən. Burada da 2-ni vuracağıq 6-ya. Bərabərdir. Yenə eyni həmin ə, qayda ilə digər qola tətbiq eləyəcəyik. 2-ci hissədən asılan kütlənin uzunluğu 4 kq da 2-ni 4-ə vuraraq üstə gəl 4-cü yerdən asılan kütlənin qramını bilmədiyimizə görə onu x ilə götürüb x-a vururuq. Burdan həll elədiyimiz zaman 40 üstə gəlsin 12 bərabərdir 8 üstə gəlsin 4x. Burdan topladığımız zaman 52 bərabərdir 8 üstə gəl 4x. Burdan 4x-i tapanda eliyəcək 40, yəni 52-dən 8 çıxacağıq, necəcə 44. X-i də tapdığımız zaman x = 13. Yəni burada 4-cü hissədən 11 kq kütlə asılmalı idi ki, tərəzlər bir-birinə bərabər olsun, yəni tərəzinin qolları bir-birinə bərabər olsun. Tərəzlər haqqında olan mövzumuz bu qədər. Əgər videonu bəyəndinizsə bəyən düyməsinə basmağı və kanalımıza abunə olmağı unutmayın. Ə hazırlaşma istəyirsinizsə, yəni mantiq, dövlət qulluğu üzrə mantiqdən, e, magistratura üzrə mantiqdən, eyni zamanda mig hazırlığı üzrə riyaziyyat ibtidai sinif riyaziyyat e, və informatikadan magistratura üzrə informatikadan hazırlaşmaq isteyenlər 055 055 645 6193 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Dərsimiz bu qədər. Əgər suallarınız olarsa, şərhlərdə yazmağı unutmayın. Hələlik növbəti dərslərdə görüşərik.